Ordumuzun uçan tankları Qarabağ səmasında. Azərbaycan ordusunun Qarabağda apardığı antiterror əməliyyatı Ermənistan rəsmilərinin özlərini biabır etməsi ilə müşayiət olunur. Ermənistan Müdafiə Nazirliyi az qala hər gün 3-4 ədədə Su-25 təyyarəmizi vurur. Bu hesabla dünyanın bütün Su-25-ləri bizdə imiş. Zalimlər elə bir qaşqaldadovlayırlar. Çox qərbədir ki, bu vurulan Su-25-lərin heç birinin görüntüsü, nə bilim qalıqları göstərilmir niyyət çünki vurduqları su 25 deyil. Axır ki dünən təxribatçı rus jurnalist Semyon Pegov etiraf etdi ki, bəs vurulan su 25 yox, kukuruznik olub. Bəs sizcə ermənlərin vurduğu nədir? Rus mediyası bir müddət əvvəl yazmışdı ki, Azərbaycan 1947-ci ildə SSRD-də istehsal olunan AN-2 yüngül motorlu təyyarəsini yalançı hədəf kimi göstərir. Bununla paralel olaraq isə puallarla Erməni ordusuna dağıdıcı zərbələr vurur. Bax Ermənistan, bax Ermənistanın vurduğu kukuruzniklərdir. Gözlərinə su 25 kimi görünür. Erməni dezinformasiya maşını özünü biabur etməyə davam edir. Demək 3 gün bundan əvvəl ordumuzun mövqelərinə hücum təşkil ediblər. Videodan da görünür ki, hədəfi heç düzəmərlə vura bilmirlər. Amma 3 gündür o görüntüləri yeni video adı ilə yeniləyə-yeniləyə ictimaiyyətə təqdim edirlər. Artıq ermənilər də boğaza yığılıb ki, bəsdir köhnə videoları bizə soxuşdurdunuz. Məsələ aydındır ki, düşmənin başqa variantı qalmayıb. Öz məğlubiyyətini örtbasdır etmək dezinformasiya yayır ya da köhnə videoları sırıyır cəmaatına. Hazır olun, sizə şok bir sirri açıqlayacağam. Son məlumatlara görə ordumuz Qarabağda qanadlı tankları havaya qaldırıb. Hazırda uçan tanklarımız düşmənin hərbi mövqelərinə zərbələr endirir. Hələ bu harasıdır, birazdan sualtı gəmilərimiz Kəlbəcər dağlarında əməliyyata başlayacaq. Bir videonun da sonuna gəldik dəyərli izləyicilər. Yaşasın qəhrəman ordumuz. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.